Bismillahir-rahmanir-rahim. Hörmətli Quran tələbələri, Quran və qiraət tələbələri, hər birinizə Allahın salamı ilə salamlayıram. E, bu gün sizinlə e, Murselat surəsi 20-ci ayətdə olan "Ələm nəxluqukum" sözü ilə bağlı təcvid əhkamını e, sizlərə xatırlatmaq istərdim. E, deməli, "Ələm nəxluqukum" sözü Quran-ı Kərimə baxsanız görərək ki, qaf hərfi e, deməli hərəkətsiz, kəf hərfi isə şəddəli gəlir. E, bu sözün e, 3 forma oxunuşu var. Bunların ikisi düzgün oxunuşdur, biri isə səf oxunuşdur. 1-ci düzgün forma nədir? Biz buna deyirik idğamul mahd. Yəni təmiz bir şəkildə qaf hərfinə kəf hərfinə idğam edirik. Və qaf ümumən itir və deyirik ələm nəxluğkum. Nəx nəxluğkum. Yəni qaf yoxdur ümumən. Və Qurani-Kərimə baxsaz kəf hərfinin üzərində şəbdə görərsiz. Bu forma icazəldir və deyir ki, ələm nəxluqukum min məhin. İkinci icazəli forma qafın sifəti, bu qalınlıq sifəti qalır, lakin qalqala sifəti itir. Və qafın içindən bir kəf çıxır. Əynə ləyin bəsatdə olduğu kimi, buradada fikir verin ləyin bəsat bəs ta qalır, lakin qalqala olmur və tanın içindən tə çıxır. Və deyirik: "Ələm nəxluqukum". Nəxluqukum, yəni qafın biraz qalınlıq sifəti qalır. Yəni buna isə naqis idgham deyirik. "Ələm nəx nəxluqukum". 3-cü isə forma icazəli olmayan formadır. Və bu formada oxunuş düzgün deyil. Burada nəyindir? Qaf hərfinin şəddəliyi və deyir: "Əlm nəxluqukum". Nəxluqukum. Bu icazədir və bu oxunuş səf oxunuşdur. Düzgün oxunmuşdur. Deməli, o zaman diqqət edək. Murselə surəsi 20-ci ayətdə olan "Əlm nəxluqukum" sözünü düzgün şəkildə oxuyaq. Ya təmiz idğam edirik, oxuyuruq: "Əlm nəxluqukum min məhimin". Fə ya qafın qalınlıq sifətini qoruyuruq. Əlm nəxluqkum nəxluqkum deyir və bu formuda oxuyuruq. Səf oxunuşsa düzgün olmayan oxunuşsa nədir? Xəta oxunuşsa nədir? Əlm nəxluqukum oxunuşudur. Diqqət edəy unutmayaq.